Salamlar, vaxtınız xeyir olsun. Biz bu 7-ci coğrafya dərsliyinə bölmə 7.1 iqtisadi fəaliyyət nədir mövzusuna baxacağıq. Gəlin vaxtırmadan mövzuya tanış olaq. İqtisadi fəaliyyət, iqtisadiyyat insanın ehtiyaclarını təmin etmək üçün təşkil edilən fəaliyyətlərin cəmidir. Yəni burada termin var. İqtisadiyyat nədir? İnsanların ehtiyaclarını təmin etmək üçün təşkil edilən fəaliyyətlərin cəmidir. İnsanlar ehtiyacları müxtəlifdir. Bu iqtisadi fəaliyyəti də müxtəlif növlər yaranmasına səbəb olmuşdur. İqtisadiyyatda istehsal, daşınma və istehlakdan ibarətdir. Yəni bunlar hər biri bir-birlə zəncirvari bağlıdır. Yəni istehsal olunmasa, məsəl üçün deyək ki, bir paltarın istehsal olunmasa, o istehsal olundu, zavodda onu müştəriyə çatdırmalıdır, istehlaka çatdırılmalıdır. Onu kim eləməlidir? Təbii ki, daşınma, logistika maşınları, qatarlar təyyarlar etməlidir ki, insanlar gəlib çatsın. Əgər bunlar olmasa, yəni iqtisadi fəaliyyət baş verə bilməz və burada pozuntular yaşana bilər. Daha sonra yəni istehsal da hər yerdə yaradılmır. Yəni uyğun xam mal və nəqliyyata yaxın yerlərdə yerləşdirilir. Yəni hər yerdə, məsəl üçün Bakının hər yerində iqtisadi istehsal yaradıla bilməz və yaxud da Azərbaycanın digər bölgələrində hər yerində istehsal yaradıla bilməz. Yəni uyğun yerlər seçilir, çaya yaxın, nəqliyyata yaxın yerlər seçilir ki, burada daşınma və digər xərclərin aşağı salınmasına gətirib çıxardır. Sonra davam eləyək. Yer, məkan Yer, məkan, yəni yer və yaxud da məkan bitkilərin becərildiyi, zavodların tikildiyi, ofisin yerləşdiyi sahədir. Baxın, burada da yer, məkan haqqında termindir. Yəni bitkilərin becərildiyi, zavodların tikildiyi, ofisin yerləşdiyi sahədir. Burada istehsalda istifadə olunan bütün resursları əhatə edir. Yerin dərinliyində və üstündə yerləşən hər şey resursdur. Yəni resurs başqa adıyla desək, təbii ehtiyatlar da deyə bilərik və ehtiyatlar desək daha doğru olar. Təbii ehtiyatlar demək, ehtiyatlar desək daha doğru olar. Yerin dərinliyində və üstündə yerləşən hər şey resursdur. Neft, metal, meşə, çimərlik, bina və s. Bunlar hər bir resursdur. Məsələn, bizim istifadə edəcəyimiz kitabdır, qələmdir, dəftərdir, sonra çantadır. Bunlar da resurslardır. Düzdür uşaqlar. Yəni biz onlardan müəyyən məqsəd üçün istifadə edirik. Həmçinin resurslarda müəyyən məqsəd üçün istifadə olunur. Məsələn, xarici turistlər cəlb etmək üçün turizm şirkətləri çimərliklərdən istifadə edirlər. Fikir verirsə, yəni turizm şirkəti öz məqsədi üçün nədən istifadə etdi? Çimərlikdən istifadə etdi. Bunun da səbəb nəticəsində xarici turistləri cəlb edirlər. Gördüyünüz səbəb-nəticə əlaqəsini burada görmüş olduq. Sonra fəaliyyət sualına baxaq. A şəklinə əsasən suallar cavab verir. 1 və 2-ci şəkillər təsvir edilən insanlar hansı işləri həyata keçirir? Baxın, 1 və 2-də. Baxın, birinci şəkildə görür ki, insanlar zavodda paltarın istehsal edirlər. Sonra onu daşınması üçün daşınma logistika şirkətinə əlaqə saxlayırlar və paltaryanı istehlakçıya satırlar, yəni bizə satırlar, yəni alıcıya. Demək olar ki, bugünkü günümüzdə hər birimizin evində paltarya mövcuddur. Düzdür uşaqlar? Yəni biz paltaryanı gedib hardan alırıq? Yəni elektronika mağazalarından alırıq. Elektronika mağazaları hardan gəlir? Yəni istehsal olunan yerdən gəlir. Yəni elektronika mağazalarından həm paltaryanın istehsal oluna bilməsi düzdür uşaqlar. Yəni bir paltarın istehsalında 10-15 nəfərdən çox insan çalışır, həmçinin mütəxəssislər çalışır. Və sonra B-yə baxaq. Üçüncü şəkildə əsasən istehlakın nə olduğunu izah edeyim. Üçüncü şəkildə baxın. Üçüncü şəkildə fikir versiniz, istehlak, yəni biz alıcıyıq, yəni istehsal olunur, istehsal edən tərəfdir, istehlak isə biz alan tərəfi. Yəni istehsal olunur və biz istehlak edirik, yəni alırıq, istifadə edirik. Yəni istehlakın sözünün mənası budur. Yəni fikir versiniz, paltaryan, telefon, nə bilim, paltar, bu kimi şeylərdən biz gedib alırıq və istifadə edirik, yəni istehlakçı oluruq. Sonra C-yə baxaq, iqtisadi fəaliyyətin mərhələləri bir-birlə necə bağlıdır? Əgər onlardan ikincisi olmasaydı nə baş verərdi? İqtisadi fəaliyyətin hər biri bir-birlə zəncirvari bağlıdır. Yəni istehsal olunur, sonra onun daşınması, sonra istehlakçıya çatdırır. Əgər logistika olmasaydı, yəni daşınma olmasaydı, yəni istehsal olunsaydı belə gəlib istehlakçıya çatmayacaqdı. Ona görə də yəni qanun uyğunluq pozulardı və bu da iqtisadi fəaliyyətin pozulmasına gətirib çıxardardı. Sonra B-yə baxaq, yəni ikinci tapşırığa baxaq. Deyir ki, B şəklinin əsas suallar cavablandırın. B şəklini baxın, budur bizim B şəklimiz. Şəkildə hansı resurslar təsvir edilmişdir? Baxın,
hidroresurs təsvir edilmişdir, meşə resursları təsvir edilmişdir. Daha sonra neft, logistika, sonra baxaq görək hansı, məsələn, kənd təsərrüfatı, yəni heyvanlar nəzərdə tuturam. Sonra daşlardan da istifadə etmək olar. Yəni bu həmçinin bio ehtiyatları da burada təsvir edilmişdir. Yəni çayın içindəki balıqlar nəzərdə tutulmuş olur. Sonra baxalım. B-də deyir ki, yəni 2-nin B-sində deyir ki, şəkildə hansı iqtisadi fəaliyyət sahələri görürsünüz? Bu sahələrin iqtisadi fəaliyyətin hansı mərhələlərinə aiddir? Fikir verirsə, biz bu fəaliyyətdə görürük ki, neftin çıxarılması, daha sonra neftin daşınması, yəni logistikanı görürük. Sonra ağacların kəsib doğranması, yəni daşınmasını görürük. Əsasən biz burada daşınma və istehsal və daşınmanı görürük. Neft çıxarılır, ağaclar kəsilir və daşınır və istehlakçıya çatdırılır. Yəni burada da görürsünüz neftin daşınması var. Arxada qatarı görürsünüzsə, tankerlər, neft şeyləri, qatarları istehlakçıya məhsullar çatdırırlar. Sonra C-yə baxaq. Şəkildə veriyorsunuz hansı məqsəd üçün istifadə etmək olar. Yəni müxtəlif məqsədlərdən istifadə etmək olar. Məsəl üçün ağac tədarükü mebel istehsalında, kağız istehsalında, yəni selüloz kağız istehsalında, sonra yanacaqda və digər sahələrdə istifadə etmək olar. Həmçinin neftdən də enerji alınmasında, sonra enerji alınmasında benzin, dizel və digər qiymətdən alınmasını istifadə edə bilərik. Sonra baxaq, D-yə baxaq, şəkildə resurslardan birinin nümunəsi iqtisadi fəaliyyəti mərhələlərini təsvir edir. Məsəl üçün götürək, ağac tədarükünü götürək. Bir fikir verirsə, meşədir, məkandır, düzdür uşaqlar. Məkandır, işçi qüvvəsi orada ağacları kəsir, sonra onu neynirlər, doğrayırlar və maşınlara doldurub istehlakçıya çatdırırlar, düzdür uşaqlar. Fikir verdiysə, birinci ağaclar kəsilir, doğranılır, müəyyən formaya salınır və maşınlara yüklənilir və daşınması həyata keçirilir. Bu oldu, nə oldu? Yəni müəyyən məqsəd üçün istifadə olundu. Yəni iqtisadi fəaliyyətin bir şeyidir. Həmçinin iqtisadi fəaliyyətə fikir verirsə, istehsal təsir edən amillər də var burada. Bir də bu şəkilə baxın, iqtisadiyyata təsir edən amillər yer, işçi qüvvəsi, kapital, sahibkarlıq, innovasiyalar və startaplar. Yəni istehsalın birinci amili yer olmalıdır, yəni uyğun yer seçilir. Daha sonra işçi qüvvəsi gətirilir, yəni həmin istehsala uyğun işçi qüvvəsi gətirilir. Məsələn, biz telefon istehsal etmək istəyirik, gətirib ev ustası gətirib qoya bilmərik ora, düzdür uşaqlar? Yəni ora telefon ustası, yəni IT sahəsində məşğul olan bir insan gətirməliyik ki, telefon istehsal olunsun və yaxud da ağac kəsən gətirib telefon istehsalında gətirə bilmərik. Eyni şəkildə meşədə məsələn biz ağac kəsmək istəyirik, gətirib IT sahəsində çalışanıq, biz meşədə işlədə bilmərik. Başa düşdünüz uşaqlar? Həmçinin kapital olmalıdır, yəni pul buraxılmalıdır ki, yəni kapital pul deməkdir, yəni pul buraxılmalıdır ki, yəni kapital, yəni necə deyim sizə, kapital deyil, məsəl üçün, dəyər olmalıdır ki, biz orada məhsullar istəsək, sahibkar olmalıdır. Yəni, böyük şirkətlər bilir ki, varlı insanlar yaradırlar. Yəni, bunlar da sahibkar deyirlər. İnnovasiyalar və startaplar, yəni ideyalar olmalıdır. Yəni, sonra digər yerlərdən gəlirlər olmalıdır ki, yəni şirkət öz fəaliyyətini davam etdirə bilsin. Sonra davam eləyək uşaqlar. Baxaq, işçi qüvvəsi nədir? İşçi qüvvəsi fiziki və zehni, yəni intellekt qabiliyyətinə malik şəxslərdir. Onlar olmadan istehsal prosesi həyata keçirmək mümkün deyil. İşçi qüvvəsi yəni bizi nəzərdə tutur. Yəni fiziki və zehni qabiliyyətinə malik şəxslər onlar olmadan istehsal prosesi həyata keçirmək mümkün deyil. Yəni demək olar ki, bizim həm fiziki, həm də zehni qabiliyyətimiz mövcuddur. Yəni bura işə yararlı insanlar nəzərdə tutulur. Sonra kapitala baxaq. Kapital nədir? Müxtəlif məhsullar istehsalı və xidmətlərin göstərilməsi üçün insanlar tərəfindən yaradılan vəsaitdir. Yəni insanların müxtəlif məhsulların istehsalı, xidməti göstərməsi üçün insanlar tərəfindən yaradılan vəsaitlər, yəni qiymətli kağızlardır. Onlar ofis, zavod, maşın, pul vəsaitlər daxildir. Sonra sahibkarlar nədir? Sahibkarlar iqtisadi fəaliyyətin yaradılmasına və müxtəlif məhsul istehsalını əhatə edir. Yəni iqtisadi fəaliyyətin yaradılması, müxtəlif məhsul yaradılması, istehsal edilməsində
əhatə edir. Sahibkar kapitalı olan insanlardır. Onlar kapital xidmət məsuliyyət mahsus istifadə edirlər. Bu cümlədə əvvəlcə insanlar hansı xidmətdə açıq olduğunu öyrənir, sonra isə həmin məhsulları istehsal məşğulu və qazanc əldə edirlər. Yəni sahibkar, yəni şirkəti quran adama deyirlər. Yəni öyrənirlər ki, məsəl üçün insanların çox nəyə ehtiyacı var, nədən əziyyət çəkirlər, onu öyrənirlər və ona uyğun istehsal edirlər. Məsəl üçün hamı eyni məhsul istehsal eləsə, yəni rəqabət olmaz və iqtisadi fəaliyyətdə durğunluğa girer. Yəni sahibkar ziyana girer. Ona görə hər biri müxtəlif yollar axtarır ki, daha çox qazanc əldə etsinlər. Sonra 5-ə baxın, innovasiya nədir? İnnovasiya nədir? İntellektə əsaslanan yenilik və fərqlilik yaratmaq prosesidir. İnnovasiya intellektə əsasən yenilik və fərqlilik yaradan prosesdir. Bu yeni məhsul xidməti və proseslər ola bilər. İnnovasiya əsaslı iqtisadiyyat rəqabət apara bilmən məhsullar istehsal etməkdir. Məsəl üçün, rəqabətə davamlı məhsul istehsal etmək lazımdır. Məsəl üçün, siz keyfiyyətsiz məhsul olmarsınız, daha keyfiyyətli məhsul alarsınız. Çünki orada pul verirsiniz, düzdür. Yəni bu da onun kimidir. Startup nədir? İnsan yeni ideyalar əsasında yaradılan layihələrdir. Bu ideyalar yarışması üçün kapital qoyuşu tələb olunur. İnnovasiya iqtisadiyyatın startuplar sayəsində inkişaf edir. Gələcəyin iqtisadiyyatı bunların əsasında formalaşır. Startuplar, yəni məsələn biz telefon alırıq. Startuplar məsələn biz telefon alırıq. Bu gün məsələn deyir ki, telefonda bu funksiya məsələn bizim işimizi görə bilmir və yaxud da bu telefonda çatışılmazdılar. Startuplar onlar deyir ki, məsələn bu gün biz buna məsələn insanları telefona başqa bir proqram əlavə edək ki, yəni digər şeylərdən, firmalardan fərqlənsin və insanlar ala bilsinlər. Eyni şəkildə bir-birinə əlaqəli innovasiyalar isə yəni fərqliliyi görürlər, yəni startuplarla işbirliyi edirlər, fərqliliyi görürlər və bunun istehsalına başlayırlar. Yəni başa düşürlər. Məsələn, biz telefon alanda istəyirik ki, yaddaşı güclü olsun, prosesor güclü olsun, sonra yaxşı çəkiliş edə bilən olsun, donmasın. Yəni bunu da startuplar ideyaları üzrə fikirləşir və çalışırlar ki, çox xərcə etmədən daha çox şeylər əldə etməyin yollarını axtarırlar. Bu da oldu bizim startupın tərifi. Sonra fəaliyyət suallarına baxaq. Üçüncü mətndə və şəkillər əsaslı sualları cavablandırın. C deyir ki, A-ya baxaq. C şəkildə intellektual fiziki şəxsi məxsus olan işləri müəyyən edin. Fikir verirsinizsə, sol tərəfdə insanlar fiziki işlə məşğul olurlar, yəni tikintidə və yaxud da digər sahələrdə çalışırlar. Sağ tərəfdə olan insanlar isə elmi işlə, yəni intellektual biliklərinə əsasən çalışırlar. Sonra baxasınız, gələcəkdə eləmək istədiyiniz peşə ilə bağlı görəcəyiniz işi burada hansına aid ola bilər, cavablarınızı müzakirə edin. Yəni bu sizin şəxsi fikrinizdir. Siz ustad ola bilərsiniz, daha sonra IT sahəsində ola bilərsiniz, müəllim ola bilərsiniz, bankda çalışan da ola bilərsiniz, yəni mühasibə ola bilərsiniz. Bu təbii ki, sizin şəxsi seçiminizdən asılıdır. Sonra C-yə baxın, sizcə zaman keçdikcə hansı işlə məşğul olanlarsa artır. Zaman keçdikcə insanlar əsasən intellektual, yəni zehni qabiliyyətli işlərə maraq göstərirlər. Bunun səbəbi, yəni insanlar, yəni öz sağlamlıqlarına, fiziki sağlamlıqlarına diqqət yetirməsi ilə əlaqədardır. Həmçinin intellektual iş daha oturaq iş olduğu üçün, qapalı məkanlarda olduğu üçün daha nisbətən fiziki işə nisbətən daha rahatdır. Sonra Y-yə baxaq. Sahibkarlıq iş şəkildəki verilən fəaliyyətindən asılı olmasını izah edə bilərsinizmi? Sahibkarlar, yəni şirkəti quranlardır və yeni ideyalar axtarırlar. Bunun üçün startuplara müraciət edirlər. Startuplar da yəni ideya yaradanlar, ideya istehsal edənlərdir, istehsal edən şəxslərdir. Daha sonra D şəklində verilən kartlar necə istifadə etmək? D şəklində görürsünüz ki, pullardır. Yəni D şəklində necə istifadə etmək olar? Məsəl üçün, yəni siz insanların maddi ehtiyaclarını və digər ehtiyaclarını görərək, həmin sahəyə yatırım edərək insanların maddi ehtiyacları ödəyə bilərsiniz və bu nəticəsində siz şirkətdə gəlir əldə edə bilərsiniz. Sonra Y-yə baxır, sahibkarlığın Y şəklində verilən fəaliyyətdən asılı olmasını belə izah edə bilərsiniz. Bunu oxumuşduq deyəsən, hə, elə dedik ki, yəni startuplara müraciət olunur və yeni ideyalar axtarırlar ki, şirkətləri daha yaxşı fəaliyyət göstərsin.
Sonra F-ə bax, əgər sizin kapitalınız olsaydı, ondan necə istifadə edərdiniz? Bu sizin şəxsi fikrinizi uşaqlar, özünüz bu barədə evdə və yaxud dostlarla müzakirə edərək, bu nəticəni müzakirə edərək qərara gələ bilərsiniz. Dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşəndə hələlik.